Falcon Heavy ağır raketi bir dəfə kosmosa qalxıb. Ancaq içində faydalı yük yerinə Elon Musk'ın Roadster markalı elektrik maşını olub. İndi isə raket kosmosa Arabsat 6A missiyası ilə uçacaq. Yəni SpaceX Lockheed Martin tərəfindən Səudi Ərəbistanı üçün istehsal edilən 6 ton ağırlığındakı P2 geokeçid orbitinə çıxaracaq. P2 günəş panelləri əlavə edilən ən yeni texnologiyalar əsasında düzəlib. Məqsədi Yaxın Şərq, Afrika və Avropa əhalisi üçün TV, internet və telefon xidməti vermək olacaq. Bu start həm də kosmosda yeni rəqabətin də əsasını qoyacaq. Nəhayət ki, Falcon Heavy artıq test modeli ilə deyil, Blok 5 ilə uçacaq. Baxmayaraq ki, onlarla ton yükü kosmosa Apollo missiyasında da qaldırdılar. Ancaq indi məsələ onun qiymətindədir. Falcon 9 kimi raketlər qiymətləri dəfələrlə aşağı saldı. Ancaq ağır və ifrat ağır daşıyıcı raketlər inanılmaz baha idilər. Məsələn, Delta 4-lər 350-500 milyon dollara başa gəlirdi. Musk isə bunu 100 milyona qədər indirdi. Belə fantastik qənaət isə pulu ağla sığmaz kosmik proqramlara xərcləməyə imkan yaradacaq. Elon Musk və SpaceX bu start üçün çox ciddi hazırlaşırlar. Rəqabət güclənir, onların arxasınca ULA, Ariane Group, Blue Origin kimi şirkətlər, Çin, Yaponiya kimi sürətlə inkişaf edən kosmik dirjavalar var.